Hello, my dear friends. This is me again, your Miss Haydarova. Today, our lesson from the fifth grade, and the name of our topic is Azerbaijani sportsman. So now let's read these questions. As you see here, we have some questions on the board here. Who is your favorite Azerbaijani sportsman and why do you like him or her? You can send your answer to my email address. Maybe you don't know the sportsman closely, but I'll create such a chance, such an atmosphere for you, so to get acquainted with the sportsman closely or nearly. So, Azerbaijani sportsman, let's get acquainted with them together with you. Rafael Agaev. This is his picture. Rasul Junaev. This is his picture, you see. Farid Mansurov. This is Farid Mansurov's picture or photo. Elnur Mamedli. And this is Elnur Mamedli. So you see here we have three verbs here: play, go, and do. Let's see, let's categorize these verbs according to the usages with the kinds of sports. So, go used with the names of sports ending in ing. As you see, go golfing, go bowling, go fishing, go swimming, go hiking, and go running. So, play. Play is used with team sports or ball sports, as you see, to play basketball, baseball, golf, tennis, soccer, or football. So, let's see, do. Do is used with the rest of the sports, so do karate, do gymnastics, wrestling, aerobics, taekwondo, judo, and so. Now, as you see, I prepared a task for you, so you use the correct form of the go, do, or play, the usages with kinds of sports. The first, I like to play bowling. Is it correct or not correct? We should think a little. Bowling. Bowling, its ending is ing. We should remember with which verbs the kinds of sport mostly of the verbs ending with ing use or is used or are used. So, I like to play bowling. Is it correct or incorrect? Of course, it's not correct because we should use here I like to go bowling. The second, Jim likes to play basketball. Is it correct or not correct? Of course, to play basketball, to play baseball, to play football or soccer, ball games are used with the verb to play. The third, Mary likes to go skiing. Is it correct or not correct? Of course, again we see here the verbs with ending ing. Therefore, it's also true again. So, we like to play hiking. Is it correct or not correct? Of course, it's not correct. Because, as you see here, we have again ing ending. That was used with the verb. Therefore, we should use it like this. We like to go hiking, not to play hiking. So, the fifth variant. They usually do golf. Do golf or play golf? Of course, they usually play golf. Again, this is incorrect. So, the next, Mike and Carol play karate. Is it correct or incorrect? Yes, of course, it's not correct because to do karate, we have learned just some of the rest of the sports, so I use with the verb do. Now, let's check our answers. Here are the correct answers. I like to go bowling. Jim likes to play basketball. This is correct above. Mary likes to go skiing. Correct above. We like to go hiking. Pay attention not to play to go hiking. They usually play golf. They usually do golf. Mike and Carol
do karate. Not play karate, do karate. So now let's get acquainted with some of our sportsmen. Who is she? Let's see. This is Ayşan Bayramova. She does gymnastics. Let's see whose photo is it. This is Togrul Askerov. He does wrestling. Now, let's see whose photo is it. This is Ilaha Gasimova. She does karate. So, whom do you see in the pictures? Let's revise. So, this is Togrul Askerov. The next one is Ayşan Bayramova. And the third one is Ilaha Gasimova's photo. So, which of them is your favorite sportsman? Now, it's interesting to me which of them is your favorite sportsman. You can send your answers to my email address. What is Togrul's favorite sport? Togrul does wrestling. What is Ayşan's favorite sport? Ayşan does gymnastics. Why is Ilaha famous in Azerbaijan? My dear friends, you know that doing karate or to go in for karate is historically male sport, not female sport. But Ilaha Gasimova is one of the women that does karate in Azerbaijan. Therefore, she is well known, she is famous in Azerbaijan. Very rarely women apply to this kind of sport because this is mostly accepted as male sport, not female sport. So, what kinds of sports do you like most of all? Again, you can message to my email address. It will be very interesting for me to read your emails. So, this is your task. You'll write a short essay about your favorite sportsman in your family, if you have, of course, in Azerbaijan or in the world, using the words below. You'll use these words, so Azerbaijan, represent, wrestling, sports, famous, karate, hero, football, gymnastics, sportsman, country, happy, or boxing, and so on. What will you do next? You'll exchange your essays with your classmates at a virtual school platform and give your feedbacks to one another. Now, my dear friends, that's all for today. Hope that you enjoyed our today's lesson. And I have some recommendations to you. First of all, follow the sanitation rules. And secondly, please don't forget to evaluate yourself due to the questions at virtual school platform. Now, see you on the channel. Take care in the meantime. Bye-bye. Salam, xoş gördük sizi, əziz uşaqlar. Bugünkü mövzumuz Nəsrəddin Tusi mətni və ümumiləşdirici təkrardır. Nəsrəddin Tusi 13-cü əsrdə yaşamış, görkəmli astronom və alimdir. Mətni oxuyursunuz. Mətni 3 istiqamətdə təhlil etməyi sizə məsləhət görürük. Tusinin həyatı haqqında informasiyalar mətindən götürmək, Tusinin yaradıcılığı və Tusinin yaşadığı tarixi dövr haqqında əsas məlumatları mətindən çıxarmaq sizə tapşırılır. Gəlin lövhəyə nəzər yetirək və Tusinin həyatı haqqında hansı məlumatlar biz mətindən əldə edirik, onu müəyyənləşdirək. Yenə də siz tapşırığı özünüz yerinə yetirəndən sonra dərsi bir daha izləyərkən tapşırığınızın düzgünlüyünü yoxlaya bilərsiniz. Beləliklə, biz mətindən Tusi haqqında hansı informasiyanı əldə edirik? Tusi 1201-ci ildə Tus şəhərində anadan olmuşdu. 30 yaşında hökmdar sarayına dəvət alır və ona əxlaq haqqında kitab yazmaq tapşırılır. 30 yaşında o əxlaq nasiri kitabını yazır. Hökmdarın qəzəbinə tuş gələn Nəsrəddin Tusi Ələmud qalasında həbs olunur. Hülaki xan Tusini həbsdən azad edir. Hülaki xan onu özünə şəxsi məsləhətçi təyin edir. Hülaki xanın yanında olarkən o Marağa rəsədxanasını qurur və 1274-cü ildə Bağdadın Cami Məscidində torpağa
tapşırılır. Tusi'nin yaşadığı dövr haqqında mətndə hansı məlumatlar var? Onun yaşadığı dövrdə hakimiyyət dəyişikliyi baş verir. Həbsə düşəndən 12 il sonra hakimiyyətə Çingiz xanın nəvəsi Hülaki xan gəlir. Hülaki xanın yaxın şərqə yürüşü Tusi'nin məhbus həyatına son verir və Nəsrəddin Tusi Hülaki xanın şəxsi məsləhətçisi təyin edilir. Tusi'nin yaradıcılığı haqqında mətndə hansı məlumatlar var? O, elmin müxtəlif sahələrini dərindən mənimsəmişdi. Astronomiya və riyaziyyat sahəsində tədqiqatlar aparmışdı. 30 yaşında Əxlaq-ı Nasir əsərini yazmışdı. Onun riyaziyyat sahəsindəki tədqiqatları dəfələrlə nəşr edilmişdi. Tusi'nin 1594-cü ildə Evklid həndəsəsinin şərhi kitabı Romada mətbə üsulu ilə çap olunmuşdu. Bu kitab mətbə üsulu ilə çap olunmuş ilk Azərbaycan kitabıdır. O vaxta kimi kitablar xəttatlar tərəfindən üzündən köçürülərək ərsəyə gəlirdi. Alim bütün həyatı boyu təbiəti və cəmiyyəti dərk etməyə çalışmışdı. Yüzə yaxın astronomiya, riyaziyyat, fizika, tibb, fəlsəfə, etika, məntiq və digər sahələrə həsr olunmuş əsərləri vardı. Bu kitabların əlyazmalarına dünyanın müxtəlif muzey və kitabxalarında rast gəlmək mümkündür. Mətnə diqqət yetiririk. Mətndə Nəsrəddin Tusi'nin Əxlaq-ı Nasir əsərindən bir parça verilmişdir. Həmin parçanı oxuyandan sonra orada dinləmə və müzakirə mədəniyyətinə aid hansı məqamlar öz əksini tapmışdır, onu müəyyənləşdirmək sizə tapşırılır. Əziz uşaqlar, mətn üzərində bu şəkildə işləmək sizdə mətndəki əsas məlumatı, əsas informasiyanı əldə etmək bacarığı formalaşdırır ki, bu gələcəkdə sizə daim lazım olacaq. Parçaya diqqət yetiririk. Müəllif Əxlaq-ı Nasir əsərində yazırdı. İnsan çox danışmamalı, başqasının sözünü yarımçıq kəsməməli, başqasının nağıl etdiyi hikayət və ya rəvayəti bilirsə, bunu üzə vurmamalı, onun danışıb qurtarmasına imkan yaratmalıdır. Tək bu cümlədə dinləmə və müzakirə mədəniyyətinə aid hansı fikirlər vardır? İnsan çox danışmamalıdır, başqasının sözünü yarımçıq kəsmək olmaz. Əgər başqasının danışdığı əhvalatı sən bilirsənsə, yenə də onun hörmətlə dinləməlisən və fikrini tamamlamağa şərait yaratmalısın. Başqasından soruşulana cavab verməməli, ümumiyyə edilən sualda cəmaatı qabaqlayıb irəli düşməməlidir. Əgər kimsə kənar bir şəxsə sual verib müraciət edibsə, sən sualın cavabını bilirsənsə də yenə də həmin suala cavab verməməlisən. Əgər bütün ümumiyyə, sinifə, qrupa sual verilibsə, hamıdan qabağa düşüb, hamının sözünü kəsib, suala cavab vermək bu yaxşı hesab edilmir. Əgər biri cavab verirsə, daha qabil cavab verməyə qadir olsa da səbr etməli, o sözünü qurtardıqdan sonra öz cavabını verməlidir. Bu cümlədə hansı tövsiyələr var? Kimsə suala cavab verirsə və sən o sualda yanlışlığı görürsənsə və düşünürsən ki, sənin cavabın daha mükəmməldir, yenə də sən onun sözünü kəsməməlisən və fikrini tamamlamağa ona şərait yaratmalısan. Başqalarının söhbətinə qarışmamalı, onlara gizlin qulaq asmamalıdır. Özləri müraciət etməsələr söhbətə qoşulmamalıdır. Bu cümlədə də hansı məsləhətlər öz əksini tapıb? Başqalarının söhbətinə qarışmaq olmaz, heç kimin söhbətini gizlin dinləmək olmaz və söhbət edən şəxslər özləri sənə müraciət etməsələr onların söhbətinə qoşulma məqsədə uyğun hesab edilmir. Sizə belə bir mətn təklif olunur və bu mətni dərsliyinizdəki mətnin hansı hissəsinə uyğun gəldiyini müəyyənləşdirməlisiniz. Nəsrəddin Tusi Hülaki xandan rəsədxana tikdirmək üçün kömək istəyir. Hülaki xan heç cür razılaşmır. Deyir ki, yerdə öyrəniləcək iş azdırmı ki, göydəki hadisələrlə biz maraqlanaq. Bir gün Tusi Hülaki xanı çox yüksək bir təpəyə qaldırır və təpənin başından iki çəllək buraxır. Çəlləklər bərk gürültü salır. Səsdən vahiməyə düşmüş şəhər əhalisi qaçmağa başlayır. Tusi xana deyir, bilirsinizmi nə üçün biz sakitcə dayanmışıq, cəmaat isə çaxnaşmadadır. Çünki biz yuxarıda nə baş verdiyini bilirik. Yerdə rahat yaşamaq istəyirsənsə, göydə nə baş verdiyindən xəbərdar olmalısan. Beləliklə, Hülaki xan rəsədxana tikdirməyə razı olur. Mətni diqqətlə oxusa, siz görəcəksiniz ki, 5-ci abzasda Nəsrəddin Tusi'nin Hülaki xanı Marağa rəsədxanasının tikdirməsi üçün inandırması abzası var və bu mətni də biz həmin abzasa əlavə edə bilərik. Lüğət üzrə işə diqqət yetirək.
5-ci sinifdə siz həmçinin sinonimlər haqqında məlumat əldə etmişsiniz. Və biz öyrənmişik ki, sinonimlər yaxın və eyni mənalı sözlərdir. Onu da öyrənmişik ki, sinonimlər istənilən kontekstdə bir-birini əvəz edə bilmirlər. Tamamilə bir-birini əvəz edən sözlər isə dubletlər adlanır. Cümləyə diqqət yetirək. Nəsrəddin gənclik illərində biliyini artırmaq məqsədi ilə yaxın və orta şərqin bir sıra böyük şəhərlərinə səfər etmişdi. Sonralar böyük mütəfəkkir yazırdı. Hansı fənnə aid müəllim tapdımsa, ondan həmin elmi öyrəndim. Bu cümlələrdə hər iki cümlədə böyük sözü işlənib və biz bilirik ki, leksik baxımından böyük və iri sözləri sinonimdir. Lakin gördüyünüz kimi, cümlənin birində biz böyük sözünü, iri sözünü əvəz edə bilirik, yəni böyük şəhərlərə, iri şəhərlərə deyə bilirik. Lakin böyük mütəfəkkir söz birləşməsində biz böyük sözünü iri sözü ilə əvəz edə bilmirik. Bu da sinonimlərin kontekstə görə bir-birini əvəz edə bilməsinə ən bariz nümunədir. Elmi araşdırmalarını davam etdirmək məqsədi ilə Tusi Hülaki xanın dəstəyi ilə Marağada rəsədxana qurur. Bu rəsədxana bütün dünyada astronomiya elminin inkişafında müstəsna rol oynayıb. Kitabınızda verilən bu cümlədə astronomiya sözünün yerində nöqtələr qoyulmuşdur və mətn daxilində sizə sonuncu cümlədə nöqtələrin yerinə hansı söz yazılmalıdır, yəni hansı elmin adı yazılmalıdır kimi bir suala müraciət etmişlər. Sözsüz ki, bu bizə aydın olur ki, əgər söhbət Marağa rəsədxanasının qurulmasından gedirsə, burada astronomiya elminin inkişafından danışılır. Düşün və cavab ver. Mətndə hansı suala cavab var? Tusi hansı günahına görə Ələmud qalasına göndərilmişdi? Bu suala mətndə cavab yoxdur. Tusinin hansı bədii əsərləri vardır? Tusinin elmi əsərləri haqqında məlumat verilib, lakin bədii əsərləri olduğu haqqında mətndə heç bir məlumat yoxdur. Tusi əxlaq barədə kitab yazmaq təklifini neçənci ildə alır? Bu haqda məlumat əldə etmək olar. Belə ki, Tusinin anadan olma tarixi göstərilir və onun 30 yaşında hökmdarın sarayına dəvət alması və əxlaq barədə kitab yazması haqqında məlumat var. Biz həmin illəri, tarixləri toplayaraq Tusinin neçənci ildə əxlaq kitabı yazmaq haqqında təklif alması barədə məlumat əldə edə bilərik. Tusi öz əsərlərini hansı dildə yazırdı, bu barədə isə mətndə heç bir məlumat yoxdur. Yenə də lüğət üzrə işə diqqət yetirək. Sizə frazeoloji birləşmələri uyğun gələn söz və ifadələrlə əvəz etmək tapşırılmışdır. Mətndə diqqət yetirirsiniz. O vaxta kimi kitablar xəttatlar tərəfindən üzündən köçürülərək ərsəyə gəlirdi. Ərsəyə gəlirdi frazeoloji birləşmədir. Biz onu yaranırdı sözü ilə əvəz edə bilərik. Onların əlyazmalarına dünyanın müxtəlif muzey və kitabxanalarında rast gəlmək mümkündür. Rast gəlmək frazeoloji birləşmədir. Biz onu görmək sözü ilə əvəz edə bilərik. Nəsrəddin Tusi 1274-cü ildə Bağdatda vəfat etmiş və orada cami məscidində torpağa tapşırılmışdır. Torpağa tapşırılmışdır frazeoloji birləşməsini dəfn edilmişdir sözü ilə əvəz edirik. Bu rəsədxana bütün dünyada astronomiya elminin inkişafında müstəsna rol oynamışdır. Rol oynamışdır sözünü, əhəmiyyəti olmuşdur sözü ilə əvəz edirik. Və sonuncu tapşırımız ismin halları haqqında əldə etdiyiniz qrammatik materialın möhkəmlənməsinə həsr edilib. Belə ki, mətndə göy hərflərlə verilmiş sözləri cədvələ uyğun qruplaşdırıb yazmaq tapşırılır. Adlıq halda olan sözlər, rəsədxana, tədqiqatlar, yəlik halda olan sözlər, xanın, elmin, yönlük halda olan sözlər, biliyə, əl yazmalarına, təsirlik halda olan sözlər, sahələrini, təbiəti, yerlik halda olan sözlər, dünyada, Romada və çıxışlıq halda olan sözlər üzündən və qələmindən. Beləliklə, biz ismin halları haqqında öyrəndiklərimizi təkrarlamış oluruq. Əziz uşaqlar, evdə oturarkən asudə vaxtınız maraqlı olsun deyə, bugünkü dərsdən çıxış edərək Marağa rəsədxanası haqqında məlumat toplamaq sizə tapşırılır. Marağa rəsədxanası haqqında internetdə, ensiklopediyalarda kifayət qədər məlumat vardır. Rəsədxana haqqında məlumat toplayın və təqdimat hazırlayın. Təqdimatı yoldaşlarınızla, müəllimlərinizlə paylaşmağı unutmayın. Eyni zamanda siz tele dərslərdən əldə etdiyiniz bilikləri virtual məktəb portalında qiymətləndirmədə iştirak edərək yoxlaya bilərsiniz. Sağ olun, yeni görüşlərə dək. Evdə qalın, təhsildən qalmayın.
Salam uşaqlar. Bugünləri sizlə bir kənd mənzərəsi çəkəcəyik. Ümumiyyətlə mənzərə çəkəndə əsas şərtlərimiz üfüq xəttini göstərmək, əgər yandan çəkiriksə, uzaqlaşdıqca daha soyuq rənglərdə, yaxında olanları isə daha isti rənglərdə eləməkdir. İndi başlayırıq işimizə. Mən gördüyünüz kimi vərəqimi, sizdə vərəq, məndə lövhədir, 4 yerə bölmüşəm və 4 mərhələdən ibarət olan rəsim çəkəcəm. Amma ki, siz bunun birini çəkirsiniz və onun üzərində 4 mərhələni yerinə yetirirsiniz. Birinci, mən istəyirəm qarşı planda bir inək təsvir edim. İnək təsvir etmək üçün onu neçə hissəyə bölməliyəm? Yəni, baş hissəsi və bədən hissəsi. Birinci etapda mən onu ancaq yerləşdirirəm. İnəyin bədən hissəsini yerləşdirirəm. Təxminən bu formada fikir verdiyiniz kimi və baş hissəsi. Baş hissəsini iki hissəyə bölürəm. Bir, sifətin aşağı hissəsi, bir də başın yuxarı hissəsi. Fikir verdiyiniz kimi armud formasında təxminən belə böldüm. İndi isə ikinci mərhələdə yenə də həmin rəsmi təsvir edirəm. Burada daha çox dəqiqliyə fikir verəcəm. Baş hissəsini təkrar edirəm, sonra isə artıq əlavələrimi edirəm, yəni başla bədəni birləşdirirəm, artıq xətləri silirəm. İnəyimiz animasiya filmi kimi olacaq və ayaqlarını əlavə edirəm ikinci mərhələdə. Ayaqlar, bilirsiniz ki, inəkdə 4 ayaq var. Ona görə qabaq ayaq və arxa ayağı təsvir edirəm və arxa tərəfdən həmçinin həmin hərəkəti təkrar edirəm. Arxa tərəfdəki ayaqları qabaqdakından gödək eləməliyəm, çünki perspektivdə o kiçilir. Əslində, real həyatda o kiçilmir, perspektivdə isə kiçilir. İndi isə əsas ona buynuzlar əlavə edirəm. İnəyin bilirsiniz ki, qəşəyən buynuzlar var və qulaq. Bundan sonra bir ağız qoyuruq və son mərhələmizə keçirik. Son mərhələmiz, yəni rəsm olan mərhələmiz keçirik. İnəyin bədənini yenə də təkrar edirəm burada. Siz təkrar eləməyə ehtiyac yoxdur. Sizdə artıq bu rəsim var. Baş hissəsi və gördüyünüz kimi ağız hissəsi. Ayaqları əlavə edirəm. Bu xətti silirəm. Arxa tərəfdəki xətti saxlayaraq qarşı tərəfdəkini silirəm. Və arxa ayaqlarını əlavə edirəm. Deməli, indi bizə qalır quyruq hissəsini əlavə eləmək. İnək bilirsiniz ki, quyruqla özünü həşəratlardan qoruyur, quyruğunu çırparaq onları qovur. Və indi artıq dəqiqləşdirməyə başlayıram uşaqlar. Mən 4 yox, 3 mərhələni sizə göstərəcəm. Yəni, axırıncı mərhələnin üzərində son işləri görürəm və son mərhələmiz rəngləmək olacaq, onu isə kağız üzərində edəcək. Ağzında bir dənə gül təsvir edək. Gülü çəkmək üçün gördüyünüz kimi ləçəklərini ayrı-ayrı çəkirəm. Və uşaqlar, inəyin üzərində çox inəklərin ləkəsi var. Bugünlər biz sizlə ağ-qara inək çəkəcəyik və ona görə inəyin üzərini belə bəzəyirik. Və ən əsas inəyi bəzi canlılardan fərqləndirən onun bizə xeyir verməkdir. İnəyi bilirsiniz ki, insanlar qidada istifadə edirlər ətini, südünü də həmçinin qidada istifadə edirik. Ona görə
İnəyin yelini çəkirik. İndi isə əlavə edirik kənar hissələri uşaqlar. Kənarda məsəl üçün biz hasar çəkə bilərik. Hasar çəkmək üçün əvvəlcə düz xəttlər çəkirik. Və üst hissəsinə belə üç bucaqlar əlavə edirik. Biraz da buradan görsənir, düz xətt üzrə getsək, bu üç bucaqları yuxarı hissəsini iğnənin yuxarısından göstərin və hasarımızı belə tamamlayırıq. İstəsəniz burada əlavə kəndə aid nə istəsəz çəkə bilərsiniz. Məsəl üçün, arxa tərəfdə evin üst hissəsini çəksəz, o məncə daha gözəl mənzərəniz olar. Bəli. Bir də ki, yaddan çıxartmayın günəşi və aşağıda otları çəkəcəyik sizdən. Mən vərəqdə çəkmək üçün sizə məsləhət görərdim ki, İnəyi qara rəngdə kənarlarını, konturlarını çəkək. Ona görə də qara markeri götürərək inəyin kənar hissələrini qeyd edirəm. Mən inəyin boynuzunda bir şlyapa da təsvir etdim. İstəsəz ona bir band da çəkə bilərsiniz, yəni istəyinizlə dəyişdirə bilərsiniz. Bu hissələrini çəkəndən sonra Mən artıq Milky ilə işimi davam edəcəm. Deməli, inəyimiz ağ-qara olacaq. Ona görə mən markeri burada istifadə edə bilirəm. Qara rəng götürərək orta hissəsini rəngləyirəm xallarına. Gördüyünüz kimi qara xallarını rəngləyirəm. İndi isə keçəcəyik birazdan rəsmimizi şuxlaşdırmağa. Çünki bilirsiniz ki, təbiət çox gözəldir və rəngarəngdir. Artıq qara hissəsini tamamlayırıq. İndi isə keçirik çəhrayı rəngə. Çəhrayı rəngi götürərək aşağı hissəsinə biraz rəng qatırıq. Və biraz burun hissəsinə çəhrayı qatırıq, amma çox yox, təkcə kənarlara. Sonra isə biraz da gözünə qaralıq, çünki markerimiz o qədər qəşəng qaraltmadı. Və boynuzunu biraz qəhvəyi rəng vururuq. Qulağının iç hissəsinə biraz çəhrayı vururam. Dırnaq hissələrinə qəhvəylik qatırıq. Ümumiyyətlə, istədiyiniz rəngi əlavə edə bilərsiniz. İndi isə keçirik rəsmimizi rəngarəng eləməyə. Bunun üçün bizə nə lazımdır? Mən bayaq çəkdiyim kimi hasarı təsvir eləmək lazımdır. Hasarı da müxtəlif rənglərdə təsvir edə bilərsiniz. Məsəl üçün, otluğu yaşıl götürürsə, hasarı sarı götürmək olar, yaxud narıncı götürmək olar. Hasarın üst hissəsini əvvəlcə çəkirəm. Və aşağı hissəsinə bir düz xətt çəkirəm. Sonra isə uşaqlar düz xəttlə salıram onları. Aşağı. Gördüyünüz kimi belə zolaqlar çəkirəm. Bəli. Bunu çəkəndən sonra biraz rəngini qarışdıra bilərsiniz. Və yaxud qələmlə rəhləyirsinizsə, bu xəttlər biraz tünd, orta hissəsini açıq rəhləyin. Biraz seçilsin hasarın rəngi. Hər taxtanın kənarı biraz tünd olmalıdır. Bundan sonra inəyin ağzında bir gül var. O gülü təsvir eləmək üçün mən sarı rəng götürürəm.
Ve kenarlarını yine de markerden göstermek istiyordum. Çünkü animede çok vaxtı böyle çizgilerden istifadə olunur. Ve bir yaşıl saplak verelim. Ağzı hissesine ve beləliklə bizim indi inəyimizi daha maraqlı eləmək üçün uşaqlar. Mən ona bir şlyapa çəkmişəm başına, yəni boynuzundan sallanır. O şlyapanı isə biz bir gözəl rənglə rəngləməliyik. Məsəl üçün, mən göy rəngdən istifadə edirəm, çünki bu göy rəng yoxdur bizim rəsmimizdə. Biraz yayırıq. Belə. Deməli, bundan sonra bizim işimiz qalır səmada günəş və otları çəkmək. Səmada günəşi çəkmək üçün sarı rəng. Sarı rəngi belə yayıram. Gördüyünüz kimi və şüaları təsvir edirəm. İndi isə biraz da barmağımla yayıb, qələmlə çəkənlər, yenə də təkrar edirəm, yaymasınlar. Amma düzgün çəksinlər və sonda otluğu çəkirəm. Otluğu çəkmək üçün biraz əvvəlcə tünd rəngdən istifadə edirəm. Və bir iki dənə gül çəkək ki, bura uşaqlar. Rəsmimiz daha canlansın. Və ortasına sarı. Heç vaxt çalışmayın ki, tam dəqiq rəsminizi təsvir eləsiniz. Ancaq kölgə işığın köməyi ilə rəsminiz gözəl görsənə bilər. İndi isə sonda tez cizgilərlə mən arxadakı evi göstərəcəm. Bunun üçün bir qırmızı dam eləmək lazımdır. Məncə pis görsənməz. Və kərpiç rəngdə belə dam elədik və rəsmimizi beləcə tamamladıq. Bugünkü rəsmimiz bu qədər uşaqlar. Sağ olun, gələn dərslərimizə qədər.